Yəni bu gün sən biz uşaq doğmusan. Bizim şəhidlərə borcumuz var. Bir yaşam koçunun boşanma inkişafdır dediyi bir cəmiyyətdə mən yorulmuşam. Balıq başdan iylənmir, balıq hərəkətsiz olanda iylənir. Bəlkə də təyinatlar düzgün olunur. Rəhbərlər də artıq özlərini qorumaq üçün hər an kimisə qurban verməyə hazır olurlar. Vətənə xəyanətin ilk açarı yaltaqlıqdır. Məcburi köçkünləri təhqir edəndə. Mənə ev verirlər, mən istəyirəm bu oğluma da versinlər. Oğlum, deməli ailədə 4 nəfər var, 4-ünü ayrı-ayrı yerdə ev istəyirəm. Onu asaram, bunu kəsərəm, bunu dağıdıram. Heç bir hüququmuz yox. Biz çəngəlliklər qanunları ilə idarə olunmuruq. Biz məsələn millət vəkilinə deyirik, gəl sizi dəvət edirəm. Hansı mövzuda? Cəmiyyətimizdə bir təfəkkür problemi var. Niyə bizim deputatlarımız Türkiyənin millət vəkilləri kimi danışa bilmir? Biz hələ vətəndaşlığımızı, millətimizi bir əməlli seçə bilmirik. Qorxursan, cəsarətsizsən. Təsəvvür edin millət vəkili kağıza yazıb oradan çıxıb oxur. Siz mənim hüququmu necə müdafiə edə biləcəksiniz? Bizim deputatlar yatmaqları da gündəm oldular. Cənab prezidentin çıxışı zamanı. Gedib orada yatacaqsansa, nəyə getmirsən? Ora yataqxanadır. Bizdə dinin təbliğatı da başqa formada gedir. O hərcilərimiz elə bir hərci çempionatına giriblər. 5 dəfə mənəm, yox 6-cı mən olmalıyam, mən onu keçdim. Bilirəm, bu proqramdan sonra bizi də daşlayacaq. Məkkədə şeytan daşlayacaq. Bu dəfə Rayət İmaməliyevə baxda deyəcəyik, hamımız da baxacağıq. Rayət bəy, xoş gəlmisiniz, xoş gördük. Xoş gününüz olsun Səidə xanım. Rayət bəy, yəqin ki bilirsiniz də, sizin həddindən artıq çox izləyiciləriniz var. Təşəkkür edirəm. Bir çox aparıcıları, jurnalistləri geridə qoymusunuz desək, yanılmayacağıq. Və sizi xüsusi izləyənlərdən biri də mənəm. Hər dəfə deyirəm ki, bu mövzuya qarşılıqlıdır. Rayət bəydən daha gözəl şərh verən olmazdı ki, o belə şərh verim. Amma bilirəm ki, o hər şərhin arxasında da mütləq mənada hücumlar var. Dırnaq arasında hücumlar təbii ki, sosial şəbəkə üzərindən. Heç yorulub, ay Rayət, nə evə lazımdır deyib, bu şərhlərinizi, yanaşmalarınızı saxlamaq istədiyiniz məqamlar olur? Çox. İlk öncə Səidə xanım, xeyirli uğurlu olsun. 2026-cı ildə biz ilk dəfədir görüşürük. 2025-ci ildə Səidə xanım stres, əsəb keçirtdi, haqsızlığa qarşı mübarizə apardı və onun qarşısında haqsızlıq səddi çəkildi. Umaram ki, 2026-cı il Səidə xanımın həyat və fəaliyyətində bir dönüş ili olacaq, yüksəliş ili olacaq. O ki qaldı yorulmağıma, mən əslində bu gün də yorulmuşam. Həm mənən yorulmuşam, həm ruhən. Hər bir insanın iki dünyası var da. İki dünyada formalaşır. Bir ciddiyyət dünyası var, bir də səmimiyyət dünyası var. Ciddiyyət dünyasında insan göründüyü kimi olmağa çalışır. Amma səmimiyyət dünyasında olduğu kimi görünür. Ciddiyyət dünyasında onun qarşısında qadağalar olur, qarşı tərəfin fikirləri mənim haqqımda nə deyə bilər düşüncəsi olur. Amma səmimiyyət dünyasında olduğun kimi, indi mən səmimiyyət dünyasının rayəti kimi danışım, yoxsa ciddiyyət dünyasının? Məncə elə olduğunuz kimi. Olduğum kimi. Boğuluram bu cəmiyyətdə. Həqiqətən boğuluram. Niyə bu cəmiyyətdə mən boğuluram? Bugün Mozart dahi bəstəkar Wolfgang Amadei Mozart'a Ağdamlı deyən bir musiqi müəlliminin kəsildikdən sonra musiqi müəllimlərinə soyqırım deyən bir cəmiyyətdə mən boğuluram. Psixiatr başqadır, psixoloq başqa. Psixiatr əsəb həkimidir, amma psixoloq, türklər buna yaşam koçu deyir. Bugün bir yaşam koçunun ailə dağılması, boşanma inkişafdır dediyi bir cəmiyyətdə mən yorulmuşam. Çox yorulmuşam. Bugün bir yaşam koçunun bir kişi həyat yoldaşına 3000 iPhone almasa o kişi deyil dediyi ailə dəyərlərinin puç olduğu bir cəmiyyətdə mən yorulmuşam. Yəni budur. Bugün bu göründü. Əslində heç bir insan, hamımız deyirik ki, kənar təsirlə bizə dəxli yoxdur, kim mənə nə deyər prizmasından yanaşmırıq, amma əslində yanaşırıq.
Əslində biz hamımız belə deyək, kənar baxışlardan, onların bizə necə reaksiya verməyindən çəkinirik. Bu yaxınlarda bir psixoloq məndən xahiş elədi, bir mövzu barədə görüşürdü. Psixoloq məndən söhbətində Səidə xanım deyir ki, mən heç kəsdən qorxmuram. Kim mənim haqqımda necə düşünür, düşünsün, bu umurumda deyil. Və biz söhbətimizin sonunda evə gedirdim, etika xətrinə dedim maşınlayım, apara bilərəm. Dedi, apar. Gətirdim bunların evlərin yanında, deyir, xahiş edirəm, məhliyə girmə, qonum, qonşu başqa cür başa düşər. Biz olduğumuz kimi olmuyor. Amma bayaq deyirdi ki, heç kimdən Bəli. qorxmur, heç kimdən çəkinmir. Məsələn, biz xəyanət deyəndə nə anlayırıq? Xəyanət deyəndə ilk öncə həyat yoldaşının öz intim dünyasını başqası ilə paylaşmaz. Amma əslində xəyanət o deyil axı. Vətənə də xəyanət var, dosta da xəyanət var. Bu gün tutalım ki, bir xanım öz rəfiqəsi ilə Madoda oturubsa, həyat yoldaşı zəng vuranda söndürüb WhatsApp-da yazır, uşağın izlasındayam, sonra yığaram. Bunun özü xəyanətdir. Bu gün bir kişi dostlarla yeyib içdiyi yerdə həyat yoldaşının zəncinə gömrükdəyəm, malımız gəlib deməyi də xəyanət. Bu gün vətənə xəyanət deyirik. Xəyanətin ilk açarı yalandır. Vətənə xəyanətin ilk açarı yaltaqlıqdır. Yaltaq adam ömür boyu vətəninə dəyərli, ləyaqətli övlad ola bilməz. Həm də sadiq ola bilməz yaltaq adam. Bəli, sadiq ola bilməz. Deməli, Ordubadda bir haşiyə çıxım, Buyurun. Məşədi Həmzə vardı. Bu Məşədi Həmzə məhərrəmlik mərasimlərində, şəxsi vaxtsayda həmişə qəzəbli, zəhmli bir olduğu üçün buna Yezid rolunu verərdilər. Bizim Ordubadda o çox gözəl keçilirdi. Təsəvvür edin, hər il Məşədi Həmzəni meydanda Yezid kimi gətirirlər. Nə bilim, uşaqlar biri daş atır, biri qum atır, biri su atır. Bu kişini həmişə bezdirirlər, amma pulunu da verirlər. Bir dəfə növbəti məhərrəmliyin birində Məşədi Həmzə dedi ki, mən bu dəfə imam olacağam. Ay Məşədi Həmzə, sənin sifətin imamlığa yaratmır. İmamlıq yağmır. Sənin sifətin elə Yezidin prototip deyir, yox. Bir şərtlə, gələn ildən mən Yezid rolu olaram, amma bu il mən mütləq imam olmalıyam. Kənd cəmaatı yazıqlar, gedir qonşu kənddən bir Yezid gətirirlər. Bu Məşədi Həmzəni imam libasında çıxardırlar taxta, Yezidi meydanda gəzdirəndə bu Məşədi Həmzənin nəvəsi bişmiş yumurtanı Yezidə atanda Yezid başına hər gəlir dər Məşədi Həmzənin gözünə. Məşədi Həmzə paltarlarını çıxarıb deyir, sizə imam olan da belə olsun, Yezid olan. İndi bu cəmiyyətdə insanlara imam olan da yazıq olub, Yezid olan da. Biz adətən siz bayaq o çıxışlara dediniz, mən çıxışlarda yazdım, bir söz bilirlər, balıq başdan İylənir. Biz əslində öz hüququmuzu bilmirik. Balıq başdan iylənmir, balıq hərəkətsiz olanda iylənir. İylənir, bəli. Balıq başlı, biz öz hüquqlarımızı həmişə atırıq kimlərinsə üstünə. Biz öz hüququmuzu bilmirik, biz vətəndaş hüququmuzu bilmirik. Bir də ki, özümüz qorxduğumuz halda başqasına deyirik ki, niyə danışırsan, Bəli, cəsarətli ol. Qorxursan, cəsarətsizsən, kimdən qorxursan, deyə mən bəzən o özümə söz verim ki, şoka düşməyəcəm. Heç nəyə təəccüblənməyəcəm. Mən də bu cəmiyyətdə nəyi görmədim. Bir də görürəm ki, belə biri var ki, 16-18 yaşında birisi sənə şərh yazır. Çox da ciddiyə almırsan ki, yəni hələ tam formalaşmır. Bir də baxırsan ki, çünki mən mütləq girib incələyirəm ki, bu şərhi yazan mənə kimdir? Sonra girib baxıram ki, belə bir 60 yaşlarında bir bazlı burutlu, belə şəkildə görürsən ki, özünə hörmət eləyən birisidir. Və görürəm ki, mənim paylaşdığım bir tənqidi material var. Altından yazır ki, filankəsə haqqında danışda qorxursan. Niyə ümumiyyətlə bizim cəmiyyətdə formalaşıb ki, mütləq hər şey haqqında jurnalist danışmalıdır. İşdən də o qovulmalıdır, yuxarıdan da ona zəng gəlməlidir, onun da verilişini bağlamalıdırlar. Tutaq ki, jurnalisti aşağılamalıdırlar da, indi bizdə daha çox, belə deyək də, bu dəb sözüdür, linç eləməlidirlər də. Niyə hamısını jurnalist eləmədi? Axı bu cəmiyyətin əsasını jurnalist, aparıcı, müxbir təşkil eləmir. O dediyimizin kökündə qorxu dayanıb ona görə. Bəli. Ümumiyyətlə Səidə xanım, jurnalistika sahəsi həmişə 4-cü hakimiyyət adlanıb Sovet dövründə. Mən özüm Sovet dövründə
O vaxt Azərbaycan Dövlət Universitetinin jurnalistika fakültəsinə sənəd vermişdi. Jurnalistika fakültəsi, hüquq fakültəsi, bir də tibb fakültəsi o dövrdə ən perspektivli fakültələr hesab olunurdu. İndiki kimi 14 yer yazın birinə düşər, ora düşər, yox. O vaxt təsəvvür edin, o zaman 7 milyondu Azərbaycan əhalisi. Bu 7 milyon Azərbaycan əhalisinin ən çoxu verərdi jurnalistikaya və hüquqa. Niyə? Dediyim kimi jurnalistika 4-cü hakimiyyət idi. Bu yaxınlarda mən bir kadra baxdım sosial şəbəkədə. Deməli bir məmurun yanına bir jurnalist gedir, deyir sənin hörməti eləyim, get. Amma mən müsahibə verməyəcəm. Bu gün jurnalistlərə qarşı bu münasibət nədən qaynaqlanır? Ələ baxımlıdır axı bəzi bəlkə ona görə, yoxsa Əslində jurnalistlərin özlərinin də peşəkar jurnalist başqa şeydir. bəli. Səidə xanımı qınayırlar. Mən verilişlərinizə baxıb deyirəm, amma yəni belə qınam pafoslu danışır. Pafos nə deməkdir? Pafos bir natiq üçün ən böyük silahdır. Türk dünyasının liderlərindən biri Rəcəb Tayyip Ərdoğan üçün ən böyük siyasətində silahı onun pafosudur. Pafos nə deməkdir ki? Pafos təntəraqlı, bəli. ahəngli, coşqulu danışıq tərzi. Bilirsiniz, əgər bu gün bir televiziya rəhbərinin pafosla qara güruhu ayıra bilməməsi bu cəmiyyətin utancıdır, rəzalətidir. Qara güruh çıxış başqadır. Qara güruh kütləni deyək, kütləni mənfi istiqamətə yönləndirməkdir. Amma pafoslu çıxış elə deyil axı. Pafoslu çıxış ruh yüksəkliyi yaradır. Məsələn, 41-ci, 45-ci illərdə Levitan diktor. Onun başına 1 milyon pul qoyulmuşdu. Niyə? Pafoslu danışıqlığına qarşı. Qavarit belə ucadan da qavarit Moskva, məsələn, Şəmsdən Əlizamanlının bizim 1-ci Qarabağ döyüşlərində mən iştirak edən dövrdə bizdə fasilə olardı günortalar hərbi xidmətdə. Şəmsdən Əlizamanlı danışardı, bir ruh yüksəkliyi yaranardı. Parad keçirildi. Paradda Abdullah Qurbaninin danışıq tərzi ilə sondakıları mən Abdullah Qurbaniyə daha üstün. Çünki pafos var idi. Pafos var. Bəli, həyəcan var idi, həyəcan, alqışladır. Bəli. Məsələn, bu gün çıxış edir Türkiyə Cümhuriyyətinin prezidenti Rəcəb Tayyip Ərdoğan. Pafos yoxdur. Amma heç maraqlıdır. Məsələn, çıxış edir, uzadır. Bu pafosdur. Pafos özü gözəllikdir. Əgər siz pafoslu çıxışı ilə qara güruh çıxışı ayırd eləyə bilmirsinizsə, vallahi o kanallar gedin işinizlə məşğul. Bilirsiniz necədir Rahit bəy? Burada o səhv düşəndə yerimiz məsələsi də var da. İnsan yerində olmayanda bizim elə problemlərimizin əksəriyyətinin kökündə o dayanır ki, bizə insanlar, idarə edənlər yerində deyil. İdarə edən də yerində olmayanda o özü kimi, özünə oxşar, özü qədər bu sahənin savadlılarını dırnaq arasında ətrafına yığacaq. Tutaq ki, konkret Xəzər televiziyasından danışsaq, Xəzər televiziyasında çox yaxşı aparıcılar var. Mən aparıcı üzərindən kökləmirəm. Amma bugün bu rəhbər belə düşünürsə, yenə də məsəl üçün Murad Dadaşovu demirəm də, qeyri birisini deyirəm. Məsələn, elə deyək, Space televiziyasının son yaşadığım bir şeyləri. Vado Karovin mənə ora niyə dəvət eləmişdi? Məni dəvət eləmişdi ki, Xəzərlə bunlar rəqabətə girə bilsinlər. Xəzərin səhər verilişi Aytən Səfərova və digər həmkarı çox yaxşı izlənirdi və ona çatan səhər verilişi yox idi, yəni Azərbaycan segmentində. Düzdür, ARB-nin də səhər verilişi nisbətən çatırdı filan, amma ki, yəni o deyil idi də. Vado müəllim mənə dəvət eləyəndə ora dedi ki, danışığıma görə mən səni dəvət edirəm Səidə xanım. Çünki sən sözü birbaş deyirsən. Sən dolayısıyla fırlanıb gəlmirsən. Mənə elə jurnalist lazımdır ki, sözünü açıq desin. Dedim, böyük televiziyada sözünü açıq demək, yəni ənənəvi televiziyadan gedirdi. Biri var ki, YouTube kanalı, indi biz burada danışa bilirik və kifayət qədər də açıq danışa bilirik. Amma bu böyük televiziyalarda belə deyil, bunu hər birimiz bilirik. Və mən dedim ki, burada böyük televiziyada dedi, bəli, bizim hamımız bilirik ki, qırmızı xəttlərimiz var. Oradan o tərəfə keçə bilmərik. Məsəl üçün, mənim özüm üçün də qırmızı xətt var ki, bu anlayışa kimsə mənim yanımda toxuna bilməz. Bilməm, yəqin siz də rast gəlmisiniz, mən vətənimi sevən, dövlətimi sevən, prezidentin siyasi kursunu dəstəkləyən birisiyəm. Amma bunun üçün heç kim mənə pul verməyib, bunun üçün heç kim mənə bahalı hədiyyə verməyib, bunun üçün heç kim jurnalistlərə verilən evdən mənə verməyib. Çünki mən belə deyək də, o Ramiz Mehdiyev klanının üzvü olmamışam və yaxud da ki, bu onun göstərişlərinə tabi olan Əli Həsənovun
Məsəl üçün o camiənin üzvü olmamışam da. Bəlkə də onlar mənə baxanda dil verər bunlar aparıcı olar. Məsələn deyirəm də. Yəni mən təmənnasız sevirəm. Təmənnalı sevgilər bu başqa şeydir. Məsəl üçün məni çağırdılar, gətirdilər hə. Bir dəfə bir bəhanə elədilər. Ay nə bilim, regionlara bölmə filan. Mən bilmirəm valla rəsmi xəbərdə ad çəkmək nə vaxtdan regionlara bölmə olub. Nəysə bunun da üzərindən keçdik, getdik. Sonra da tələm-tələsik bu verilişi bağlamaq, ad vermək ki, biz verilişi sata bilmirik, amma biz verilişi satmalıyıq. Mənim reytinqim artıq demək olar ki, gəlib çatıb. Xəzərin səhər efirinin reytinqinə canlı izləmələr 300-400 min səhər məndədir, 300-400 min Səhər Aytən Səfərovadır. Biz bərabərləşmişik və bir kiminsə zəngi ilə, düz hələ də bilmirəm o zəng hardan gəlib, amma bilirəm ki, o zəng gəlib, çünki durduq yerdə baş vermədi bu. Yəni bir adamın zəngi ilə bugün birisinin taleyi ilə oynamaq deyərdim, amma ki siz də bunu gözəl bilirsiniz, çünki mən bilirəm siz Allaha inanan adam deyilsiniz. Bildiyim qədərilə. İstəsəz bu məsələyə də toxunarsınız. Amma mən Allaha çox inanıram. Mən bilirəm ki onun verdiyi ruzunu heç kim saxlaya bilməz. Mən Space-lə sağollaşıb çıxanda həmin gün 3 televiziyadan təklif gəldi mənə. Səhərsi gün başqa bir partiyadan ictimaiyyətlə əlaqələr şöbəsinin rəhbər təyin eləmək istəyirik. Səidə xanım, gəlin görüşək. Bir ayda adamlar mənimlə danışır. Deyirəm ki, mən orada özümü hiss eləməyəcəm axı. Mən mikrofon hiss eləmək istəyirəm, kamera hiss eləmək istəyirəm, işıq hiss eləmək istəyirəm. Orada mənə bəlkə də indi qazancımdan 2 qat, 3 qat artığını verəcəkdilər. Amma o səydə olmayacaqdı ictimaiyyətlə əlaqədə. Ola bilər belə günümün bir saatını keçirdərəm, amma ki onda da belə hə də yalandan tez bazar işi gördüm, çıxdım, getdim olacaqdı. Mən də onu sevirəm. Sözümün canı nədən ibarətdir? Bugün bir rəhbər belə verdiyi sözü tuta bilmir. Burada əstəğfurullah elə görsənməsin, mən Vado Karovindən küskünəm, inciyəm filanam. Yox, əslində o risk elədi ki, bəli, mənim kimi aparıcını televiziyasına dəvət etdi. O risk elədi. Amma o ardından o şeyi yürüdə bilmədi. Səidə Bəkir qızının arxasında durmaq, nə bilim, siyasətimi deyim televiziyanın, yoxsa nəyini mi deyim, yürüdə bilmədim. Bəlkə də təyinatlar düzgün olmur deyə rəhbərlər də artıq belə deyək də özlərini qorumaq üçün hər an kimisə qurban verməyə hazır olurlar. Tamamilə razıyam bu fikrinizlə. Ümumiyyətlə belə deyək. Biz televiziya görmüşdük ki, əvvəllər görmüşdük ki, televiziya peşəkar, televiziyadan, jurnalistikadan başı çıxan adamlar. Açıq deyəcəm. Bugün Kevinşiklərin bir televiziyalara rəhbərliyini mən qəbul etmirəm. Məsələn, regionlaşdırma deyirik. 5-ci kolon deyirik. Bir söz deyirsiniz Səidə xanım, bir çıxış eləyirəm. Bu 5-ci kolonun üzvüdür. Bir dostumun maşının yanında bir şəkil çəkdirib o dostuma mesaj göndərmişdim ki, bəs təzə maşın almışam, qonaqlıq verirəm. Altda yazdılar. Ramiz Mehdiyev adam. Ramiz Mehdiyevin adam tapa bilmir, gətir bu Rayət İmam Əliyev. Bilsən, mən artıq bu bayaq dediyim kimi Rayət İmam Əliyevin olduğu cəmiyyətdəndir boğuluram. Siz təsəvvür edirsinizmi? Yox, bir də vətəndaş mövqeyi ilə 2 kəlmə deyən adam 5-7 motor avtomobili necə ala bilər? Niyə də almamalıdır ki? Mən belə hamının sözü... Niyə? Mən elə ancaq vətən, mən başqa bir işim yoxdur. Bilirsiniz, ona görə də bu cəmiyyətdə o siz deyirsiniz. Ona görə mən deyirəm cəmiyyətdə boğuluram. Bax, bu cəmiyyətdə nə riyaziyyatçı kimi riyaziyyatçıyam, nə müəllim kimi müəlliməm, nə jurnalist kimi jurnalistəm, nə musiqici kimi musiqiçiyəm. Niyə? Çünki hamısının qarşısında bir sədlər var. 5-ci kolon bilirsiniz, 5-ci kolon Azərbaycanda çaxnaşma yaratmaq istəyənlərdir. Məsələn, bugün Səidə Bəkir qızı Ordubad rayonunun adını çəkirsə, durub Ordubad rayonundan, mən öz rayonumu deyirəm ki, başqalar bu problem yaşamayaq. Bunun Ordubad rayonunun üstündə Ordubadlılar belə bu regionlaşmanın özü elə bölücülüyü bildirir. Naxçıvan Muxtar Respublikasında mən hərbi xidmətimi sizə demişəm, orada olmuşam. Məsələn, mənə bir sual vermişdilər ki, bəs bu Naxçıvan 650 kilometr Ermənistanla sərhəddir, cəmi 11 kilometr Türkiyə ilə, İranla az və Azərbaycanla da heç bir əlaqəsi yoxdur. Necə oldu ki, o sədərəş döyüşlərində Naxçıvan duruş gətirə bildi? Deyirəm ki, məsələn, Naxçıvan övladları o vaxt Allah rəhmət eləsin, Afiyəddin Cəlilov özü səngərdə idi. Onu görən tutalım Sədərəşdə döyüş gedirdisə, Ordubadlı da axışırdı Sədərəyə, Şərurlu da, Ordubadda döyüş gedirdisə Sədərəşli də, Babəkli də el birliyi var idi.
Yəni öz torpaqlarını Bəli. qorudular. Ha? Bu tərəfdən biri çıxır, yazır ki, sənin sözündən belə çıxır ki, filan rayon Özünü öz torpağını qorur. Ay əzizim, əgər deməmişəmsə, mənim sözümdən elə çıxmır. Yəni budur da, açığın deyim, insanlarımız da biraz pis olmuşuq. Elə ancaq qıcıq, əsəb, gözəl bir paylaşımdır, Bəli. paylaşırsan, görürsən biri heç yeri yoxdur. Əşi bu məsələlərdən nədir? Tutmusunuz, gedin filan Yox, başqa problemimiz yoxdur. Başqa Nə işsiz danışırsan gücüz deyirlər yox. ki, Əzizim, başqa problem mənim yox. işim gücüm bir iki nəfərin düşünsə ki, hə bu adam düz deyir, doğrudan da belədir. Bir iki nəfəri maarifləndirə bilirəmsə, bu mənim üçün böyük bir şey. Doğrudan da cəmiyyətimizdə bir təfəkkür problemi var. Bax, bayaq dinə gəldiniz də, din. Bəli. Məsələn, mən ateizm mühitində təhsil almışam. Düzdür, mən təhsili bitirə-bitirdə artıq Sovet dövləti də, amma bizi ateizm ruhundur. Amma mən Allahıma inanıram. Sadəcə olaraq bu gün dinin təbliğatçıları elmi ilə dini müqayisə eləsək, elm daha öndədir. Dinin təbliğatçısı Səidə xanım deyir ki, insanın çiynində iki mələk var. Sağ tərəfində yaxşı mələk, pis. Adam içki içəndə səngərləyir, şeylər, nə bilim, mələklər qaçır, gedir, ona görə yıxılır belə. Sağ tərəf çox olanda insan belə sevilir, el arasında sol tərəf, amma elm bunu demir. Məsələn, riyaziyyat necə deyir? Bir kəsrin insanı bir kəsrin surət və məxrəci ilə müqayisə edir. Deyir ki, bir kəsrin qiyməti o vaxt qalxır ki, onun surəti artsın. Bir kəsrin məxrəci, kəsir o vaxt azalır ki, onun məxrəci azalsın. Məsələn, bir insanın qiyməti surətdə olan yaxşı əməllərlə, məxrəcdə olan pis əməllərlə səciyyələnir. Məsələn, yaxşı əməlləri, xeyirxahlığı, elmi, biliyi, təfəkkürü artdıqca surət qalxır, insanın qiyməti qalxır. Görürsünüz, elm necə gözəl verir. Əzizim, siz də təbliğ eləyin də bunu da. Rahid bəy, bizdə dinin təbliğatı da başqa formada gedir. Bax, indi siz deyirsiniz, insan içəndə səndəlir, deyirlər ki, mələklər uçdu filan. Məsəl üçün, bilirəm, bu proqramdan sonra bizi də daşlayacaq. Məkkədə şeytanı daşlayır ki. Valla mən Allahsız, dinsiz, imansız çıxarmayın. Çünki mən Allaha çox inanıram. Amma mən məsəl üçün Məkkədə oğurluq olursa, ziyarətə gedən birisinin çantasını, bütün sənədləri qarşı, pulunu filanını gəlib oğurluyursa, belə çarşablı qadınlar, o zaman mən böyük sual verirəm özümə. Və o sualı bir neçə din xadiminə də vermişəm. Necə olur o qədər özəl bildiyimiz, o qədər müqəddəs bildiyimiz bir yerdə də oğurluq hadisəsi olur. Yəni Məkkəyə min kilometrlərlə yol gedən zəvvarlar var. Ora çatmamış sevincdən ölənləri də var, həyəcandan ürəyə partlayanları da var. Və yaxud da ki, ziyarəti başa vurub 5 qat həci, 4 qat həci xanım olanlar da var. Eyni zamanda orada oğurluq da olur. Demək ki, müqəddəsliyi biz aşırı təqdim edirik də və yaxud da şeytanı daşlamaq. Kim şeytanı görür ki orada? Yəni, həqiqətən də görürlər şeytanı, yoxsa? Səidə xanım, çox gözəl dediniz. Belə, siz danışdıqca ümumiyyətlə mənim başım başlayır o bəzi məsələlərdə bir fikir söyləmək istəyirəm. Ümumiyyətlə, din təmizlikdir, həqiqətən də din təmizlikdir. Məsələn, dinimizdə var kasıba, yetimə yardım eləmək. Bizim bəzi o hərcilərimiz elə bir hərci çempionatına giriblər. 5 dəfə mənəm, yox 6-cı mən olmalıyam, mən onu keçmişəm. O Messi qızıl top alır, 4 dəfə Ronaldo 5 dəfə. Onu siz demişdiniz, deyəsən 5 qat həci. Hə, 5 qat həci. Məsələn, mən tanıdığım biri var, tanıdığım bir din xadimi var. 5 dəfə, 6 dəfə gedib, bunun qonşuluğunda bir qız vardı. Kasıb ailə idi. Qız ali məktəbə girdi, amma pulluya düşdü deyən oxumadı. İndi bax, bu qızın bir 5 illik təhsil haqqını ödəmək mənim üçün şəxsən 6 dəfə gedib gəlməkdən qat-qat üstündür o hərci. Məsələn, yenə deyirəm, din xadimlərin əksəriyyətinin, belə deyək, cəmiyyətimizdə göstərdiyi performansdan dolayı dinə qarşı biraz aqressiyalar yaranır. İndi adam gedir, oğurluq olur, düzdürmü? Çünki bizim bəzi
din xadimlərimiz və yaxud bəzi insanlar olsun, əslində özünü cəmiyyət tərəfindən təmiz, pak, müqəddəs göstərmək üçün. istəyir, hə? O bir lətifə yadıma düşdü. Deyə bir nəfər ələyri, oğru, cəmiyyət arasında nüfuz qazanmayan biri. Bu deyir ki, gedim bir həccə, bir din xadimi olum, cəmaatım mənə bir baxışı dəyişsin. Bu adamda o qədər ələyriliklər, pis hərəkətlər edir ki, demək adam gedir həccə, deyir hamı şeytan daşlayanda, bu da götürüb bir dəfə daş atanda, ikinci dəfə daş atanda şeytan daşı göydə tutub çırpır bunun təpəsində, deyir ay İbadullah, bu birlə başa düşdü, sən kimə daş atırsan? İndi o Məkkədə oğurluq hadisələri hamısı bu İbadullah kimilərin nəticəsində. Məsələn, üzr istəyirəm ifadəmə görə, mənim oğlum 8-ci sinifdə oxuyanda bu məhəllədə bir cavanlıqda artıq yeniyetməlik dövrdür. Gəlib evdə deyir ki, Ordubad oğlanları ancaq namazda diz çökər. Bu termin mənim xoşuma gəlmədi. Bu təfəkkür. Abala dedim yaxşı, eyb yox. Ordubad oğlusan namazda diz. Bu qiblə haradır? Gah televizora baxdı, gah xaladenlik tərəfə baxdı. Bilirsiniz, dinin təbliğatı da bu yöndədir də. Ona görə ateizm dövründə təhsil almışam, amma mən Allahın varlığına inanıram. Sadəcə olaraq bu mövhumatçılıq o dərəcədə, ifrat dərəcədə, bilirsiniz necədir? Nağıl, əfsanələşdirmək. Bunlar əslində bizim igidlərimizin bəlkə də belə deyək də Koroğlunu deyirik, qışqıranda 77 adam yıxıldı bir yerə. Əslində heç Koroğlu bəlkə də qışqırsa heç mən eşitməzdim. Amma ilahiləşdirmişik bunu. Həm də ki o qəhrəmanlığı yaratmaq lazımdır, obraz yaratmaq lazımdır. Qəhrəman Koroğlu, Qaçaq Nəbi, Həcəro ilə bərabər olub, Koroğlunun nigarı filan. Bu qəhrəmanları təqdim eləmək lazım. Siz demiş, bəlkə də olmayıb, amma qəhrəman nəsil yetişdirmək üçün kökü lazımdır da bunun, bəli, əlbəttə ki. Bu gün biz şəhidlərimizi belə deyək, əfsanələşdirmək bizim borcumuzdur. Çünki gələcək nəsillərdə bir əfsanəvi igid beyinlərlə təfəkküründə formalaşmısan, əsl Azərbaycan oğlu belə olmalıdır. Bu yaxınlarda sizə dedim, yoxsa yox. Deməli bir verilişə çağırmışdım. Mənə də əslində orada şair, publisist kimi oğlan qələmə vermişdilər. Getdim, gördüm ki, yox, çox üzr istəyirəm. İzləyicilərində cinsi azlıq nümayəndəsidir. Sadəcə olaraq məni ora gətiriblər, güya mən belə deyək də klassik bir insan, bu müasir dünyada. Adam danışır, deyir ki, bu gün müasir Azərbaycan gəncliyi 44 günlük müharibədə Azərbaycanın itirilmiş torpaqlarını məhz bizim gənclik, müasir gənclik deyirəm, bala harda xidmət eləmişsən? Mən hərbi xidmətdə olmam. Bəs niyə danışırsan? Sən hərbi, bu gün mənim üçün müasir Azərbaycan gənci bilirsinizmi kimdir? Adam 15 yaşında təsəvvür etsin, elektrik enerjisi icad edib Amerikanın 4-5 nüfuzlu ali məktəbini qazanıb. Mənim üçün müasir Azərbaycan gənci budur. Mənim üçün müasir Azərbaycan gənci Azərbaycanın bayrağını dalğalandıran, siz demişkən o xarici vətəndaşları, o erməniləri mənim himnimə məcbur edib ayaq üstə qaldırıb bayrağıma baxmağa məcbur eləyən gənclərdir. Mənim müasir Azərbaycanım, müasir Azərbaycanın itirilmiş 20% torpağını azad edib müasir dünyamızda müasir Azərbaycanın qəhrəmanlığını, nüfuzunu qaldıran o şəhidlərimizdir, qazilərimizdir. Bizim üçün müasir insanlar bunlar. İndi siz bu cinsi azlıqdan danışdınız. Ümumiyyətlə LGBT deyilən anlayışda bu dilin müasirliyin göstəricisidir sanki. Yox, bilirsiniz, LGBT-ni belə deyək, müasirliyin göstəricisi kimi yenə deyirəm. İndi biz axı qüsurlu nəyimiz var, onu müasirliklə bağlamaq istəyirik axı. Biz müasirlik deyəndə nə başa düşürük ki? Biz müasirlik deyəndə dizləri cırıq şalvar geymək, nə bilim o hər tərəf üzr istəyirəm, bütün əzalarını nümayiş etdirmək. Müasirlik o deyil ki, müasirliyin mənası inkişaf demək. Bu gün biz müasir cəmiyyətimizdə Səidə xanım özümüzü müasir hesab edirik. Amma atamızı, babalarımızı köhnə fikirli. Bizim uşaqlar da bir 15 il, 20 ildən sonra bizə köhnə deyəcək. Elə indi də deyirlər. Deyirlər. Və özlərini müasir. Çünki müasirlik inkişafdır. Müasirlik dediyim kimi, məsələn,
qısa ətək, mini yubka. Mən heç zaman bir insanların geyim tərzi ilə onların belə deyək qınamaram. Ümumiyyətlə mən heç vaxt heç kəsin belə deyək şəxsi həyatını müzakirə eləməmişəm indiyə qədər sosial şəbəkədə. Tutalım müğənni olubsa sənətini və yaxud ictimai bir fiqur olubsa, o ictimai fiqurun ictimai fikirlərini. Mini yubka 1962-ci ildə İngilis dizayner Mary Quant tərəfindən ilk dəfə podiumda sərgilənib. Niyə? Çünki Mary Quant onu ona görə çıxartdı. Dedi ki, hündür 1 metr 70-80 santim uzun ayaqlı xanımlar ziyafətlərdə rahat gəzə bilmirlər. Eyni zamanda da ofisiantlar belə deyə uzun paltada ayaqları şir, çayı tökürlər, suyu tökürlər. Bunlar üçün. Bizim qonşu Ziba xalanın 60 yaşı var, 1 metr 48 santim boyu var. Üzr istəyirəm, ayaqlarda o doktorski, çoçinski kalbasalar olur, iplə bağlı. Bax belə. Ziba xala mənə deyir ki, sən niyə bu müasirliyi qəbul eləmirsən? Nə dəxli var? Yaşın nə fərqi var ki? Səidə xanım, olduğunu deyirəm ha. Bizim bir qonşumuz var. Mən istəyirəm, siz dediniz ki, səmimiyyət dünyasına adam rayət kimi danışım, ona görə mən belə adam. Bizim bir qonşumuz var, içki düşkünüdür. Bu adam gedibdir, restoranda yeyib, içib dostdan yıxıla-yıxıla gəlib, yoldaşı da müəllimdir. Gözəl də övladları var. Yoldaşı buna qapını açmayıb. Deyib, get harda içirsən, orada da qal. Yazıq, mən birinci mərtəbədə oluram. Siqaret çəkəndə görürəm, sağa gedir, sola gedir. Çıxıram, tutaq ki, sualmağa, adam axtarır, axı günü keçsin, tez birini tutur söhbətə. Bu adam səhərə qədər buraxmıyor. Səhər gözləyib, yoldaşı işə gedəndə, məktəbə gedəndə bu qalxıb qızı buraxmıyor. Qızı deyib ki, anam tapşırıb bura. Yazıq kişi düşüb aşağı, deməli bu ağsaqqalları zadı yığıb dövlət idarə etməsində olan qüsurlardan danışır. Bu adam evində bir ailəsini idarə edə bilməyənlər, dövlət idarə etməsində olan nöqsanlardan danışır. Bu cəmiyyətdə boğulmamaq mümkündürmü Səidə? Əslində insanlarımız da heç vaxt belə deyək, səhvi qəbul eləmirlər. Biz doğruyuq, biz bilirsiniz. Əksinə düz deyəndə səhv tutmağa çalışırlar. Bəli. Düz deyəni elə. Məsələn, doğru deyirsən, sən səhvsən. Yox, bu elə deyil. Bir yolun tapırlar. Yox, bu belə deyil. Bu məsələ belə oldu, elə oldu. Başlayırlar danışır. Amma əslində heç özləri də bəlkə də səni qəbul eləyər, ha, eləmək istəmir. Bundan əvvəlki verilişdə Ofeliya Şabanova idi qonağımız. Orada danışdım bu televiziya danışığından, filandan, televiziyanın elə başında duran rəhbərlər və orada deyirəm ki, mənə kənardan deyirlər ki, sənin diksiyavı, yanaşmavı və görəm izləyicilər tutur ki, orada yazırlar ki, sən elə dediyin sözləri səhv dedin də burada diksiyavı, məsəl üçün yanaşmavı, yəni diksiyanı deməliyəm, yanaşmanı deməliyəm. Deyirəm, sərbəstliyi də vermirsiniz adama. Bu veriliş bilirsiniz necədir? Şimdi mən istəyəcəm ki, hansısa rayonun ləhcəsində danışım. Bu mənim özəl evimdir. Mən burada istəyirəm ki, belə dayanım, Rayət müəllimə qulaq asım. Amma xəbər aparanda mən belə dayanmaq məcburiyyətindəyəm. Amma bu səmimi ortamdır. Amma mütləq bilirsiniz necə? Neysə tutum da oradan mütləq. Çox təəssüf ki, bizim indi dilimizi elə günə qoyublar ki, ümumiyyətlə bilmirsən, bugün tələffüz elədiyin söz sabah da eyni cür tələffüz olunur, yoxsa artıq dəyişdi o. Bəzən elə şeylərdən tuturlar ki, indi deyirəm, baxırsan ki, bu çox mənasız bir şeydir. Bəli. Amma haqlı irada, mən də deyirəm ki, nə gözəldir. Mən deyirəm ki, belə, amma başa düşürəm ki, yəni, bizim rahat olmaq ixtiyarımız yoxdur. Tamamilə doğrusunuz. Elə bilirsiniz, bir aparıcını, bir şeyi orada belə deyək. Ləhcə nədir? Ləhcəni yığışdırmaq çox çətindir. Bizim Naxçıvan ləhcəsini yığışdırmaq çox çətindir. Təbriz şəhərsidir, çox çətindir. Məsələn, Aşıq Ələsgər cıyacı deyib, çıyaçı deyib. Yəni belə deyək, sən diksiya yoxsan, mən fikrimi hansı formada çatdıra bilirəmsə bu. Türkiyə televiziyalarına baxırsınlar, lazlar öz ləhcələrində necə danışırlar. Halbuki o lazların televiziyalarında o baxış kütləsini yığasan, Azərbaycan bütün kanalları heç o qədər eləməz bəlkə də. Yəni hər kəs öz fikrini necə çatdıra bilirsə, odur. Bizi qarışdırır. Məsələn, yadınızda apostrof vardı Azərbaycan ədəbiyyatında. Ş-dən sonra indi apostrofu yığışdırılıb şeir.
Bilirsiniz, elə bil mən həmişə deyirəm, bu gün nə ədəbiyyatçımız bir ədəbiyyatçıdır, nə şairimiz bir şairdir, nə ziyalımız bir Bizim əslində o baxımdan çox böyük problemimiz var. Məsəl üçün dil baxımından. Məsələn, əvvəl deyirdilər, dovşan yox, dovşan. Sonra dedilər, yox, elə dovşan. Yəni mən bunu ibtidai məktəbdən dovşan öyrənmişəm də. Yazılır dovşan, deyilir dovşan. İndi 40 yaşında mənə deyirlər ki, ay sən səhv demirsən. Sən onu dovşan deməlisən. İndi gəl bir də onu necə deyirlər? Qoy bu başa ki, sən artıq dovşan deməsin. Niyə? Çünki bizim dilçilərimiz dəyişdi. Bilməm, onlar da bəlkə müasirlik gətirirlər dilimizə. Yoxsa necə olur ki, zamanla bizim öyrəndiyimiz şey birdən-birə bir gecənin içərisində dəyişdirirlər. Məsəl üçün, dünənə qədər ABŞ deyirdik, sonra dedilər A, B, Ş deməlisən. Ondan sonra mən ümumiyyətlə nə ABŞ deyirəm, nə AB şey deyirəm. Deyirəm ki, Birləşmiş Ştatlar. Çünki mən onu yadıma sala bilmirəm. Mən 100 il xəbərdə oxumuşam. Düzdür, mən o qədər yaşım yoxdur. Tutaq ki, deyim də 10 il xəbərdə oxumuşam ki, ABŞ-ın prezidenti, ANC-ın dövlət katibi, ABŞ-ın məsəl üçün hansısa ştatının, məsəl üçün qubernatoru və gecə dilçilərin bir neçəsi deyir ki, ABŞ nədir? Azərbaycan dilində ABŞ var, A hərfi, B hərfi, Ş hərfi var. Vəssalam. Sabahdan farzların hamısı ABC, ABC. Biz ümumiyyətlə neynəmək istəyirik? Bunu yaxşılığa mı eləyirik? Yoxsa daha da zəlil gününə qoyuruq biz dilimizi? Səidə xanım, siz fikir verirsinizmi? Son dönəmlərdə rus sektorunu bitirən uşaqların danışıq tərzi bədii danışıq tərzi kimi qəbul olunur. Hiss edirsiniz? Bəli. Ümumiyyətlə deyirlər ki, onlar daha belə savadlı görünürlər danışanda, ümumiyyətlə hilədə görünürlər. Çünki onlar Georgiya, rus dilində Georgi deyirlər. Tutaqlı çayını hərflərdir. Məsələn, Ç hərfinə K deyirlər. Yəni bunların artıq bilirsiniz necə bizim dilimiz niyə belə olur? Çünki bizim dilimizə nə bilir, bir gah türk dili deyirik, gah Azərbaycan dili deyirik. Əslində bizim dilimiz paytaxt salatına dönübdür. Türk kəlmələr də var, fars kəlmələr də var. Bahəm. O gün bir dostuma zəng vurmuşam, deyirəm bayram mübarək, bahəm. Fars kəlmələr, həqiqətən belədir bu. Bəli. Yəni biz öz dilimizi inkişaf edirik. Biz türk dilini belə deyək, demirik. Nadir Qafarzadə deyirdi, Azərbaycanlıyam. Bilirsən, mən öz millətim Azərbaycanlı məmləkətdə vətəndaşlığı bildirir. Sən bir Azərbaycan türküsən. Necə olur cənubda soydaşlarımız, bax, bizim kəndimizdə də var. Qardaşı İrandadır, necə o vaxtlar gedir. Bax, qardaşı, onlar deyir türk, biz deyirik Azərbaycanlı. Biz hələ vətəndaşlığımızı, millətimizi bir əməlli seçə bilmirik, hələ qalsın ki. İnanın, çıxın bir nəfərdən soruşun, sən hansı millət? Biri türk deyəcək, biri deyəcək Azərbaycanlı. Biri heç millətin nə olduğunu bilmir. Rus, Azərbaycanda yaşayan Rus milləti Azərbaycanlıdır. Bu bir mənalıdır. Almaniyada yaşayan və oranın vətəndaşı olan türk Almaniyalıdır. Bu bir vətəndaşlığı bildirir. Biz vətəndaşlığı özümüzə millət qoyuruq, sonra da deyirik dilimiz niyə bərbad günündə. Kim bir alimdir, elmi əsər yazmaq istəyir, götürür, nə bilim, bir qəribə bir ideya atır, buraxır deyə. Məsələn, keçən dəfə elə bundan söz gəldi, yadıma düşdü deyim. Məsələn, sənət dünyasında bir mövzu buraxmışdım. Afət Fərman qızıdır deyəsən. Mənə qarşı bir kəskin. Deməli, məsələ necədir? Mən deyirəm ki, siz sənət dünyasının insanlarısınızsa, bir-birinizi sənətinizi qınayın. Məsələn, deyirəm, ay xanım, sən solfeggio nədir bilmirsən? Sən do major, re minor nədir bilmirsən? Sən allegretto, andante, moderato, prima, secunda, tersia, oktava bu anlayışlar bilmirsən. Sən çox-çox üzr istəyirəm. Yəni bugün sən biz uşaq doğmusan. Sən bir meşox, bir nə bilim yeşik silotkiya getmisən. Bu bir sənətkar yazım. Çıxıbdı, məni tənqid eləyir. Rayət İmaməliyev bir qalstuk taxıbdı, başlayıb pafosu ilə. Əzizim, mənim ziyalıyam da, mənim qalstuk taxmağım çox yaxşıdır. Normal bir şeydir. Yoxsa sizin belə də toy məclislərində sinə dekoltədə, bədən əzaları əstibarı siz deməyin də. Yəni bu məsələdə siz danışmayın da. İndi mən sizə deyəcəm, dilimiz niyə bu gündədir? Deməli, elə söz gəldi deyim, Nəsimini edam eləyəndə, edam ağacına çıxardanda
bir zahid deyib ki, onun qanı düşdüyü yeri ya yandırılmalıdır, ya da kəsilməlidir. Nəsimi də dərisini soyanda qanı düşüb bir zahidin barmağına. Zahid nəsə sözündən dönüb qaçıb gedibdi. Nəsimi orada bir şeir yazmışdı. Zahidin bir barmağın kəssən dönüb həqdən qaçar. Gərçi bu aşiqi sərpa soyarlar ağrımaz. Və orada məndə sığar ikən cahan, mən bu cahana sığmazam. Bu adamın dərisi soyulanda bu şeiri yazıbdı. Və 3 il bundan əvvəl mən bir toy məclisində idim. Bakı Dövlət Universitetinin alim, ədəbiyyat üzrə alimlərin biri də o toy məclisində idi. Afət Fərman qızı Hint mahnısına bəstələmir. Məndə sığar ikən bu mən bu cahan, mən dedikcə bizim bu ədəbiyyat professorumuz ortada belə gedir ki. Elə oyunu ki, bu professordan Azərbaycan ədəbiyyatına, dilçiliyə hansı xidmət olacaq? Bax, deyirsiniz ki, bizim dilimiz niyə belədir? Mən təsəvvür edirəm ki, mən dediyim. Sami Yusifin kompozisiyası məndə sığar ki, gördünüz necə gözəl. Sənət əsəri. Əsər idi də o, bəli. O bayaq qeyd etdiyim o ədəbiyyat müəllimi sabah Azərbaycan dilinin, elinin, Azərbaycan ədəbiyyatının, Nəsimi yaradıcılığından mənim balalarıma dəstəyəcək. Nəsiminin qətl olunanda, edam olunanda dediyi şeirə yazılmış bir mahnıya şıdırğı bir rəqs edib, ayaqqabısını bir tane ora atan, qalstukunu çıxardan, az qala nərə çəkən bir ədəbiyyat müəllimi sabah mənim uşağıma Azərbaycan dilçiliyinə, Azərbaycan ədəbiyyatının incilərindən danışacaq. Bilmirəm, siz razılaşarsınız mənlə yoxsa yox. Biz deyirik ki, Türkiyə ilə aparıcılar nə qəşəng danışır. Məsələn, mən indi də deyirəm ki, niyə bizim deputatlarımız Türkiyənin millət vəkilləri kimi danışa bilmir? Türkiyənin millət vəkili elə danışır. Sənin bəlkə də yağın daşır əlində. Əslində 3 dəqiqəlik müsahibə götürməlisən adamla. 30 dəqiqə dayanırsan, özünü istəmirsən bitsin. Biz məsələn millət vəkilinə deyirik ki, bizim deputatlara deyirik, gəl sizi dəvət edirəm. Hansı mövzuda? Yox, bir başqa mövzu olanda mənə çağırarsın. Niyə? Birinci o mövzudan danışa bilməyəcək. Bir millət vəkili var, sual vermişlər. Demiş ki, üzr istəyirəm, mən siyasət adamı deyiləm, siyasətə qarışmıram. Görün, adam necə təsadüfən ora gəlib düşüb ki, seçilib də demirəm, çünki o, bilməm, təyin olunmuşdu ora, seçilməmişdi. Adam başa düşmür ki, hələ deputat siyasətçi də olur, iqtisadçı da olur lazım gələndə. Nə bilim, bir sosial ekspert kimi də ola bilir. Hər şey olur da deputat. Bəs sən hamını əgər əhatə edirsən, sən həm də ki dövlətçi olmalısan. Sənə tutaq ki, məsələn deyirəm, Zəngəzur dəhlizi ilə bağlı sual verirlər. Sən necə deyə bilərsən ki? Düzdür, sual orada başqa istiqamətdə idi, mən misal olaraq çəkdim. Necə deyə bilərsən ki, yox, üzr istəyirəm, mən siyasətə qarışmıram. Az qala desin ki, mən siyasətlə aram yoxdur. Məsələn, mən bilirəm ki, Türkiyədəki jurnalistlər olsaydı bəzi, deyirdi ki, sən siyasəti bilmirsənsə, necə olur burada əyləşirsən? Amma biz demirik. Çünki biz bilirik ki, biz ona desək, birinci bunun cürəti olmalı bizdə demək üçün. İkinci də ki, desin, mən bir dəfə bir deputat haqqında danışmışdım. Orada millət vəkillərindən biri demişdi ki, biz məktəblərdə təlim-tərbiyəni artırmalıyıq, biz məktəblərdə uşaqları maarifləndirməliyik. Mən də rejissoruma dedim ki, həmin o deputatın qadın deputatdır. Görüntüsünü bircə dəfə danışmışdı ömründə, o da elə o mövzuda danışmışdı. Dedim, bir görüntüsünü verin, çünki mən insana baxıb hadisəni şərh eləyəndə daha rahat olur mənə. Bilmirəm, indi bu mənim mənfi tərəfimdirmi, müsbət tərəfimdir, amma istəyirəm görün də ki, bu sözü kim deyib. Görürəm ki, deyirəm ki, baxın, çox gözəl xanımdır, çox səliqəli xanımdır, əsl deputat kimi, pencəyi, saç düzümü filanı. Bir zənglər gəldi. Gözəlliyi sizə sübut eləyəcək. Yadımda. Hə, biz ara sıra danışırdıq sizlə. Bugün bizim gözəllik anlayışımız, bu nənəsi göyçək, bayısı göyçək başqa şeydir. İndi deyəcəklər bacı əvəzinə bayısı deyirlər. Biz rahat olmaq istəyirik. Biri də var ki, ümumiyyətlə bir qadın həqiqətən də gözəldirsə, onu niyə başqa yerə yozuruq ki? Bəlkə də indi ona gətirirdim sözümü. Bəlkə də bizim jurnalistlər o hücumlardan qorxurlar. Deyirsən Allah, 5 manat çörək pulumu qazanım. Nəyimə lazımdır? Kim gözəldir, kim eybəcər. Bəs biz niyə elə ola bilmirik? Deyir, axı o əjdahadan bizdə niyə yoxdur? İndi o əjdahadan bizdə niyə yoxdur?
millət vəkillərindən biri, mən o vaxt arada bir sazım vardı, mənim bir türk sazım, arada bir İfa eləyirsiniz bəli. Facebookumda ifa-li paylaşırdım. Demək bir millət vəkili vardı, onun oğlu götürüb nəsə bir ağla sığmaz belə çox təhqir edici formada birinə rəy yazmışdı. Dedim ki, ayıbdır. Atanın vəzifəndən utan. Mənə yazdı ki, Rayət müəllim, siyasətsizlik deyil. Gedin sazınızı çalın. Dedim əzizim, vallah mənim saz çalmağımla sənin atovun siyasəti eyni şeydir. İkisi də bərbad gündədir. İkisi də bərbad gündədir. Təsəvvür edin millət vəkili. Əgər siz kağıza yazıb oradan çıxıb oxuyasınız, siz mənim hüququmu necə müdafiə edə biləcəksiniz? Millət vəkili, belə deyək, tutarım Ordubad rayonunun, indi hal-hazırda mən o deyim, Ordubad rayonunun millət vəkili Vüqar Rəhimzadə çox ləyaqətli bir deputatdır. Bizim bütün tədbirlərimizdə, şəhid tədbiri olsun və ya Ordubada aid yay tətillərində adamın göydə Allah olar da. Deyəcək, imamı ağılınca bir dəfə də o yezidə var. Məsələn, bu adam bütün yay tətilini əhalinin arasındadır. Amma rayonumuzda, Bakıda yaşadığım rayon deyim. Gedib orada yatacaqsansa, nəyə getmirsən, ora yataqxanadır sənə. Və yaxud gedib, belə deyib, kağızı üzündən oxu. Sən mənim rayonumdakı müəllimində, həkimində, satıcının da, nə bilim, işıq ustasında, elektrikdə hamısının haqqını müdafiə eləməlisən. Sən bütün mövzularda vaqif olmalısan. Kağıza yazıb oxuyundu. İnan mən gedib otururam oxudu. Ondan da yaxşısıdır olar məndən. Əgər oxumaqdırsa. Üzdən oxumaqdırsa. O bəzən deyirlər, nənəm də oxuyar da bunu üzündən. Nə dedilər, mən deputatam, Səidə xanım da deputatdır. Bilirəm ki, Səidə xanım məndən güclü deputatdır. Nə təklif versə, baxsam Səidə xanım əl qaldırır, mən də əl qaldırıram. Nə olur? Mən mövqeyim orada qaldı. Mövqeyim orada qaldı. Yəni doğrudan çox çətindir bu cəmiyyətdə baş çıxarmaq. Bu yadınızda bir ara bizim deputatlar yatmaqları da gündəm oldular. Özdə harda cənab prezidentin çıxışı zamanı. Bəli. Yəni elə bir insanın qarşısında yatırlar ki, məsəl üçün mənim həyəcanımdan və sevincimdən bəlkə də ondan sonra 3 gündən sonra gözümə yuxu getməz ki, mən prezidenti görmüşəm. Əslində mən düşünürəm ki, bu çox adamın arzusudur. Mənim də jurnalistlər arzumdur, yaxından görüm prezidenti. Amma prezidentin çıxışı zamanı o qədər də önəmli bir mesajlar verir və Azərbaycanın ali bir kürsüsüdür, Milli Məclis. Orada yatan-yatana, xorulduyana, kreslomuz daha rahatdır, yoxsa kürəyimizi söykədiyimiz adam? Səidə xanım, o haqda mən bir mövzu eləmişdim. İşləmişdiniz. Deputat yataqxanası, adı belə idi. Mənə o qədər hücumlar oldu ki. Çox təəssüf ki, onu mən izləməmişəm, amma istəyərəm orada bəzi məqamlar. Göndərərəm sizə baxın. Mənə o qədər tənqid atəşinə tutdular ki. Deputatların özləri, yoxsa? Bu deputatların birinin ətrafı belə əməlli başlı bir troll ordusu ilə hücum eləmişdi mən. Yox, ölkə başçısı danışır. Ali baş komandan danışır. Nəyinin haqq qazandırarsınız özünüzə? Müharibənin zəfər tarixinin memarı danışır. Kirpikləri və spiçka çöpü qoy. Heç olmasa bilinməz. Bəli. Birinin başı gedir, birinin burnu gedir, birinin... Niyə? Axşam biliblər ki, səhər gəlib, ola bilər ki, biraz hazırlı olub. Bunun heç bir dəxli yoxdur. Sən bilirsən ki, Milli Məclisin ilk iclasında ölkə başçısı danışır. Danışır, sən onsuz da danışmırsan, heç şeydə hazırlaşmayasan. Bu bəhanələr nəyə lazımdır ki? Axşam çox işləmişik, axşam gələm, nə bilim, nə eləmişik. Ümumiyyətlə, bilirsiniz, valla elə o deputatların keçirsə bu yaxınlarda bir sözdən bir ekspert vardı. İstəmirəm izləyicilər bilsin, adını sizə deyərəm. Demək, mənə yazıb ki, mən bunu bir tənqid eləmişdim. Tənqiddə necə olmuşdu? Bir xanımı başlamışdı ki, Azərbaycan cəmiyyəti səndən, bu rəqsindən hansı tərbiyə götürəcək? Həmin ekspertin də qolunda bir güllə, nə bilim, bir qılınc, bir kolka, döymə, bildiyiniz döymə. Dedim, yaxşı, indi o üzr istəyirəm bir ifadə var, xalq ifadəsi. Meymun baxar güzgüyə, adın qoyar özgəyə. Bəs onu tənqid etsən, səndən nə götürəcəklər? Bunu bir tənqid eləmişdim, qəşəngdə baxış toplamışdı. Mənə yazdı ki, salam Rayət müəllim, baxdım budur, dedim, indi ata-anam göydədir. Gördüm, yox, normal. Bəs xahiş edirəm mənə bir kart atın. Dedim,
Deyir ki, o kartı ödəniş edin, mənə bir də tənqid edin. Siz tənqid edəndə sizin izləyiciləriniz deyib ki, görəsən bu kimdir? Girib səhifəmə baxırlar, səhifəmin baxış sayı çoxalıb, izləyicilər çoxalıb. İndi siz bu cəmiyyətdə nə gözləyirsiniz? Görün bunlar nədən reklam tuturlar? Anti-reklam. Elə də mən şəxsən öldürələr, nə bilim, biləm ki, mən Azərbaycanın ən məşhur adamı anti-reklamla olacağım istəmirəm. Deyin də deyin. Bu məlum məcburi köçkünlər məsələsində, hansı ki mən heç qaçqın adı çəkməmişdim orada. Qarabağlılar ifadəsi ümumiyyətlə işlətməmişdim, amma onu o qədər yerə yozdular. Başa düşdüm ki, məcburi köçkünlərin bəzisi və qaçqınların bəzisi bilmir ki, o qaçqındır. Və bilmir ki, hələ biz İrəvana qayıtmaq imkanına malik deyilik. Düzdür, buna görə konsepsiya var filan, amma ki, hələ bu dəqiqə real deyil bizim İrəvana qayıdışımız. Bizim Azərbaycan ordusunun işğaldan azad etdiyi ərazilərə, kimlərə ki ev verilib, ora qayıdışdan danışırdım mən. Evi olmayan adama məntiqlə mən heç vaxt deyə bilmərəm ki, qayıt da hara qayıdacaq? Çöllükdə, biyabanlıqda oturmayacaq ki, ərazilərin çoxunu o mənfur ermənilər dağım-dağım etmişdilər. Siz haqlı olaraq demişdiniz ki, əzizim, cəmaatın evində 25 il oturmusan. Gedəndə halallıq almaq əvəzinə 10.000 niyə istəyirsən? Səidə xanım səhv demişdi. O dönəmdə mənim də sən müdafiə elədin. Hələ biri var idi, heç adını yaza bilmirdi. Gündə mənə birlər axşam 22:00-da debatıma, bilmirəm sizə atmışdım deyəsən. Səidə Bəkir qızı ilə Rayət İmam Əliyev debatadır. Sənin vallahi canlında 2 nəfər, 3 nəfər, biri qonşumdur, biri özüm, bir də yanında duran qardaşım. Mənim sənin debatında nə işim var? Nə qədər ciddi hansısa fiqur. Televiziya, o vəkil olanı deyirsiniz, hüquqi müdafiəçisidir. Yox, o vəkil olandan sonra siz o qırmızı qalstuku elə ilişdiniz ki, də mən evdəki bütün qırmızı qalstuklarımı atmışam. O həqiqətən biabırçılığı Lazımsız idi, yeri yox idi. Bilsən, bax o pafos qara güruh çıxışdı. Bax o qara güruh çıxışı o idi. Səidə xanım xəstəxanaya gedibdi. Mən xəbərləri oxuyuram. Biri yazır ki, bizə bəlkə də efir vasitəsi doğru deyil. Çaş sağ çıxmır. Deyil. Hə, o mənim özümə də yazanlar var. Çaş belə. Birinə yazmışam ki, ay qardaş, yekə kişisən. Bığı burman, şəklin, bığın belə, nə bilim. Bu nə sözdür? Deyə o məcburi köçkünləri təhqir edəndə bəbi. Dedim, təhqir eləmişdi. Azərbaycan Respublikasının qanunu. Tənqid ilə təhqir başqa şeydir. İctimai qınaq başqa. Təhqir eləmişdi. Niyə vermirsiniz məhkəməyə? Niyə Səidə Bəkir qızı məhkəməyə vermirsiniz? Verin də. Axı verə bilmirsiniz, orada təhqir yoxdur. Özünüz də bunu bilirsiniz. Sadəcə olaraq küyə dayıoğlu deyir, mən Səidə Bəkir qızına, üzümü Səidə Bəkir qızına tutdum, çıxış elədim. Sən də belə də, sən bundan bu, ondan sonra gitara çalan. Ay gitar, sən olmazdı axı Rəhman. Axı sən gitaraları, musiqiləri mən sevmişdim. Mən sənin aldığın segahlara qulaq asan, amma danışığından sonra mən Rəhman Məmmədliyə baxmıram. Amma biz görüşdük Rəhman müəllimlə. Elə Space TV-də mən işləyəndə dedilər ki, Rəhman bəy gəlib Tolikin verilişinə. Səni çağırır Tolik. Rəhman bəyin sözü nə oldu? Səidə xanım, siz deyirsiniz ki, ev verilir. Mənim qızıma hələ ev verilməyib. Rəhman müəllim öz marağından çıxış elədi. O heç bir məcbur köçkünün marağından çıxış eləmirdi. Elə həmin çıxışı elədiyim günün axşamı getmişəm anamgilə, oturmuşuq həyət evində onlarda. Gördüm telefonuma zəng gəlir. Nömrədə tanımıram. Alo, salam əleyküm, əleykəssalam. Səidə xanım, siz məcburi köçkünlərlə bağlı danışmısınız. Deyirsiniz ki, kasıb məcburi köçkünün 2 dənə ev var. Mənim 2 dənə evim yoxdur, nətər eləyək? Dedim, gözlüyün sabah sizə ev alıb verəcəm. Deyirəm, ay xanım, siz mənə zarafat daşırsınız. Belə, yox, axı siz orada demişsiniz, elə mən dediyim Quran ayəsi. Siz orada demişsiniz axı ki, kasıb məcburi köçkünün 2 yerdə evi var. Deyirəm, xanım, evin yoxdur, 2 yerdə evin. Deyir ki, yox. Deyirəm, onda demək ki, sənə aid deyil də mənim dediyim. Belə, yox, mənim axı 2-ci yerim. Sizi başqa məcburi köçkün zəng elədi. Bax, mənə ev verirlər. Mən istəyirəm, bu oğluma da versinlər. Oğlum, deməli, ailədə 4 nəfər var, 4-ünü ayrı-ayrı yerdə ev istəyir adam filan. Sonra belə baxdım, dedim, hələ mən buduram, belə çıxmışamsa, kişi qızıyam, həqiqətən də. Və yenə deyirəm, Rəhman bəy nə dedi? Dedi, mən öz gücümlə dolanan birisiyəm, mənim qızımın evi yoxdur ya, hələ o kirada qalır dedi, nə dedi?
yenə də deyirəm, o öz marağından çıxış eləmişdi, çünki onun da 2 evi yox idi deyə ona da toxunmuşdu. Amma məncə hadisələrə daha geniş arealda baxan adama o söz toxunmalı deyil idi ki, o sözdə toxunmalı üçün. 5-ci kolon deyilə bilmirlər, amma 5-ci kolon nədir? Əslində 5-ci kolon budur. Budur da daxildə ixtişaşlar. Əsas da Rusiya, yaratmaq, İran bəli. tərəfdən, Azərbaycanda ixtişaşlar. Çünki bizim artıq siyasətdə öz dəstxəttimiz var, bizim yumruğumuz var, bizi sayılır. Yəni bu da dediyim kimi nə Rusiya, nə İrana sərf eləmir. Rusiya maraqlı idimi ki, bizim Azərbaycanla Ermənistan müharibə bitsin? Yox, niyə? Çünki Rusiya qazancır. Mən də ondan silah alıram, erməni də ona silah alır. Bunun üçün qaynar ocaq maraqlı idi. Amma bu gün artıq bu məsələ bitib, artıq biz suverenliyimizə tam belə nail olmuşuq. Artıq bunun elə bir, sanki bir belə deyirəm, bir qisas məqsədi, ya acıq və yaxud artıq burada Rusiya klanlarının iflasa uğraması onlara böyük təsir edir. Mənə bir dəfə şəhid analarını məhkəməyə vermişdi. Hətta. Məsələ necə olmuşdu? Bir şəhid anası canlı yayımda övladının şəkilləri arasında canlı yayım paylaşıb göz yaşı tökürdü və orada ermənilər də gülüş işarəsi qoyurdular. Və mən bunu şəhidimizin ruhuna hörmətsizlik kimi bir mövzu buraxmışdım ki, şəhid anası, sən bizim üçün müqəddəssən, sən qəhrəman bir igid dünyaya gətirmirsən. O qəhrəman igid bizim 20% itirilmiş torpaqlarımızı azad edib. Sən o şəkli qoyub düşmənlərin qarşısında göz yaşı tökənmərsən ki, Akop desin ki, Ruben halal olsun sənə bunun oğlunu öldürüb Azərbaycanlılara göz yaşına qərq olmaz axı. Ona görə sizi vermişdilər. Sadəcə olaraq belə deyək, mən həmin mənə olan zəng, onları demək istəmirəm, artıq məsələ bitib. Sadəcə olaraq hüquqi prosedura qaydalarından belə düzgün istifadə eləyə bilməmişdilər. Ona görə də bu məsələ belə qaldı. Yəni mən belə başa düşürəm ki, siz burada belə yanaşmalıydınız ki, ağla şəhid anası, doyunca ağla. Bəli. Amma biz deyirik ki, biz qürurlu xalqıq, həm də ki, siz dediyiniz kimi, hansı erməni dığasının qabağında niyə ağlayırsan? Mingəçevirli şəhid anasıydı, mən danışdım. 5-6. Dedim, ana, eşitdim belə bir şey, danışdım. Nömrəmi istəmişdilər, verdim, danışdım. Dedim, niyə? Dedi, sən şəhid analarını durub demirsən sosial şəbəkələrdə, bunlardır şəhid. Dedim, baxmısınızmı? Deyir, yox. Deyirəm, bəs niyə belə deyir? Mənə dedilər. Dedilər. Bizim problemimiz mənə dedilər problemidir. Şəhidin Rayət İmam Əliyev məhkəməyə verdi. Mənə dedilər, abi, yaraşmaz axı. O müqəddəs oğlun əllərindən öpürəm buradan, bəlkə də baxacaq, özü bilir. O müqəddəs oğlun anasına yaraşmaz axı kimlərinsə nəsə dediyi. Necə bir şəhid anasının 7-24 deməyim, amma heç olmasa həftənin 7 gününün 10 saatını, 12 saatını, 5 saatını TikTokda keçirməsi. Öz oğlundan danışmır adam. Başqa mövzulardan danışır. Belə ki, sürətli qarğış yağdırır ona baxanlara. Məsələn, kimsə deyir ki, şəhid anasısan da ayıb deyil, burada niyə oturmuşsan? Yaylığın başı olsun. Allah səni də mənim gülmə qoysun. Heç üzün gülməsin, mən çəkdiyimi çəkəsən filan filan. Mən bəzən belə baxıram, deyirəm, görüm qarğış neçə dəqiqədən sonra bitəcək və daha hansı qarğışlar qaldı eləmədikləri. Şəhid anaları mənə görə TikTokda canlı yayım açırsa, bir biznesi varsa onu təqdim etməlidir. Məsələn, bizim şəhidimiz Zaminin anası. Mən dedim ki, ana mütləq açsan burada canlı yayım. Hər dəfə mənim imkanım olmur gəlib. Çox gözəl şirniyyatlar bişirir, çox gözəl. Bir dərzi var şəhid anası. Dərziliyindən danışır. Biri var dırnaq ustasıdır. Açır danışır. Görürəm onları qınayırlar. Niyə qınayırsan? Bugün bu ana bundan çörəyini qazanırsa, demir ki, kartıma 5 manat atın, 3 manat atın. Əksinə, o şəhid anası və bir neçə mənim tanıdığım şəhid anaları. Mən hərdən paylaşıram imkansız kimsə. Səidə qızım, nə qədər atım kartına? Deyirəm, ayana, sən nə danışırsan? Deyir ki, yox. Oğlumuzun ruzusunu yeyirik, 5 manat kiməsə əl tutmaq istəyirik. Yəni, o qədər böyük ürəyə sahib olanlar var. Biri də var ki, elə otururlar, tamam başqa mövzudan arsa, bir də ancaq qarğış yağdırırlar. Bax, o şəhid anası və sosial şəbəkə məsələsini
qısa formada bir üzərindən keçək onun demək istədiyiniz varsa. Keçək qısa formada. Ümumiyyətlə mən şəhid şagirdim var, kapitan Vüqar Nəcəfov. Demişəm inşallah bir gün sağlam. Məsələn, onun ovladı şəhid olanda kasıb bir komada yaşayırdılar Bakıda. Ona bəzi iş adamlar biri düyü gətdi, biri ki, heç birini qəbul eləmədi. Dedi, mən oğlumu anası Şəmsiyə ana dedi ki, mən oğlumu vətən uğrunda qurban vermişəm. Əgər bizə ürəyiz yanardısa, oğlum şəhid olmamışdan qabaq gətirərdi. Amma mənim oğlum şəhid olandan sonra bu, mənim oğlum vətən uğrunda gedib. Yəni, belə anla. Ümumiyyətlə, şəhid analarının sosial şəbəkələrdə, belə deyək, yaşlı qadındılar, ağ bir çəkdilər. Bu dəqiqə onların əllərinin öpülən bir vaxtında. Sosial şəbəkələrdə məhsun göz yaşları, məsələn, övladın şəkilləri arasında, nə bilim, qarğış, şəhid anası, mənim üçün müqəddəsdir. Polad Həşimovun anası. Bəli. Mübariz İbrahimovun anasını heç görmüşük. Pəncəli Teymurun anası. Bəli. Nə qədər qürurlu analardır. Mən bütün şəhid analarını qürurlu hesab edirəm. Söz onda deyil, yəni burada. Amma mən şəhid anasına yaraşdırmıram. Sosial şəbəkələr pis yerdir, sosial şəbəkələr, TikTok sosial şəbəkəsi dünyanın ən məşhur 6-cı platformasıdır. Yəni bugün sizlərin sayəsində biraz normasına düşür. 6 il, 7 il bundan qabaq görürdünüzmü nə vəziyyətdədir? O gün bir şəhid səhv eləmirəmsə xanımı idi ya qızı idi. Çox aqressiv bir çıxış eləmişdi. Bəli, mən də gördüm onu. Baboşlara kim baxır? Baboşları İndoneziyalı, Pakistanlı. Mütləq danışacağım. Çünki çox biabırçı idi bir şəhid qızının. Yaraşmaz. O belə vulqar ifadələr. Və fikir verdiniz onun altına yazmışdı. Halal olsun el qızı, halal olsun. Mən o gün canlı yayımda dedim ki, mən başa düşmədim ki, o hansı şəhidin qızı. Sən birinci atava bir cümlə ilə keçdi. Mən şəhid falan kəsin qızı. Siz qəllət eləyirsiniz, üzr istəyirəm. Kiçiklər. Siz nə bilmə, bir şəhid qızına da yaraşmır. O nə danışıq tərzidir ümumiyyətlə. Və bir də elə danışıb nə etmək istəyirdi, onu mən anlamadım. Elə biz burada Baxta kanalında o məsələlərin də üzərinə gələcəyik. Yəni bizim bir şərh verişimiz olacaq bununla bağlı. Ki ümumiyyətlə bu cəmiyyətdə bu qədər belə aqressiya. Məsələn, şəhid anası elə bilir ki, o hamıya qarğış eləyə bilər. Şəhid anası elə bilir ki, hamının ona borcu var. Bizim şəhidlərə borcumuz var. Şəhid anası borcumuz yoxdur. Borcumuz var, hörmət borcumuz var. Bəli, bizim şəhid düz deyirsiniz. Ümumiyyətlə bizim şəhidlərimizə dövlət tərəfindən şəhid ailəsi statusu var. O statusa uyğun bütün təminatları həll edirlər. Şəhid ailələrinə qayğı da çoxdur. Bunu ictimai təşkilatlar eləyir, siz də eləyirsiniz. Bütün amma belə deyək, bu gün mən şəhid qardaşıyam. Mənim toyuma filan müğənni mütləq gəlməlidir. Pulsuz elə şey yoxdur. Sən şəhid statusu çərçivəsində bütün imtiyazlardan istifadə edə bilirsən. Sən gəlib mənim borcum yoxdur, pencəyimi çıxardım sənə verim. Mən də Azərbaycan vətəndaşıyam. Mən də Qarabağ uğrunda döyüşlərdə vuruşmuşam. İndi günahım nədir ki, mən ölməmişəm? Sən gəlib məndən paltarımı istəyə bilərsən. Çəkil o tərəfə. Bilirsiniz, elə bir mühit formalaşdırılıblar ki, Səidə xanım, adam, məsələn, mən şəhid anasını görüb qaçıb şəkil çəkdim, əllərini öpməyə əvəzinə qorxub qaçıram ki, problem yaşayır. Bəziləri var çünki problem yaşadılar. Gedibsən şəhid ailəsinə, belə deyək, şəhid qardaşına, şəhid əmisinə, dayısına, bacısına ixtiyar vermir ki, gedib bir bələdiyyənin, dövlətin ərazisini öz başına özəlləşib orada istədiyi tikəsən. Buna heç kəsin hüququ yoxdur. Bəli. Sən gəlib belə deyək, mən maşını burada saxlama, mən şəhid qardaşıyam deməyə ixtiyarın yoxdur. Heç kəsin hüququ yoxdur. Dövlətimiz Allah şəhidlərimizin ruhunu şad eləsin. Şəhid ailələrində belə deyək, analarımızın, bacılarımızın, özümdən kiçiklərin, alınlarından, böyüklərin əllərindən öpürəm. Amma bu məsələ çox ciddi məsələdir. Ciddi bir məsələ. Bu çox, bilirsinizmi, bunun sonu əslində bəziləri bilməyərəkdən, məsələn, hörmət qoyurlar, bunu belə elə, səndən qorxarlar, səndən çəkilənlər deyib bir ataman tipi yaradırlar. Obrazında yaradıb çıxıb onu eləyərəm, bunu eləyərəm. Şəhid qızının ümumiyyətlə o danışıqlarını sevmədim. Bəli. Allah şəhidimizə rəhmət eləsin. Amma o danışıq bəli. Sən nümunə olmalısan mənə. Onu asaram, bunu kəsərəm, bunu dağıdıram. Heç bir hüququnuz yoxdur.
Getmişəm Mingəçevirə çəkmişəm və bu sözü deyirəm ki, məni dəvət etsələr şəhidinə hörmət eləyən valideynlər, dəvət etsələr ayaqlarına gedərəm. Şəhidinə hörmət eləməyən ana, ata, qonşuluğunda da yaşasa bir dəfə qapısını döymərəm. Biri girib yazıb. Səni mələk ana çağırdı, gəlmədin. Güya sən şəhidə hörmət eləyənsən. Deməli bugün bizim cəmiyyətdə bəziləri elə başa düşür ki, şəhidin mövluduna gedirsənsə, şəhidin anım gününə gedirsənsə, bir dilim o qoğaldan mənə ver, ver o şirin çörəklə də çay içeyim. Halvaya əlim çatmadı, halva ver deyib o halvadan, şirin çörəkdən, şəhidin ehsanı üçün bişirilən aşdan yeyirsənsə şəhidə hörmət eləyirsən. Yox getmirsən, onun haqqında efirdə danışırsan və ya da ki danışanda bütün şəhidlər üçün özünü nə qədər də sıxsan, amma ağlayırsansa, yenə də sən şəhidə hörmət eləmirsən. Bugün sizin dediyiniz kimi bizim cəmiyyətdə şəhidə belə dəyərimiz yediyimiz halvadan keçir. Mən çox olur ki, gedirəm şəhidlər xiyabanına, deyirəm üzrü sayın, işə qayıtmalıyım. Mən lazım idi ki, şəhidi çəkim qayıdımı. Ehsanda hər nədirsə halal xoş olsun yeyənlərin də ehsan olsun. Ondan sonra antiterror tədbirlərində 200-ə yaxın şəhidimiz var. Hamısına çatmaq mümkün deyil. Birinci Qarabağ döyüşlərində şəhid olanlara belə deyək, bu qədər qayğı var idi. Heç o anaların səsi çıxmır. Heç onların səsi çıxırmı? Utanır bəziləri demək ki, şəhid adından istifadə eləməyə utanırlar. Elə analar var, qorxurlar, valideynlər var orada, bəli. Çoxunu Tövfə ananı tanıyıram, Nailə ananı tanıyıram, bunlar çoxunu tanıyıram. İnan, birinci övladlar, bütün məclislərə gedirlər, bütün xeyir işlərə, çərşilərə gedirlər, başlarına sarca salam da verində, adam elə dindirirlər, amma o ərəb zəncilik yoxdur. Bəziləri çox təəssüf ki, mən hamını demirəm. Polad Həşimovun həyat yoldaşı Ofeliya xanımla mən bir yerdə oxumuşam. Görürsən necə gözəl aylara, nümunədir, uşağı yüksək balla girir. Yəni bu adam şəhidinin də ruhunu şad edir. Özü də bir örnəkdir cəmiyyətə. Hələ belə deyək ki, əsl general xanımı da. Bəli, özü də bir örnəkdir cəmiyyətə. Tələbəlik dövründən tanıyıb, ümumiyyətlə onda olan xüsusiyyətlər biraz belə aristokratlıq vardı. Amma bugün bir şəhid qızının durub asaram, kəsərəm, vuraram, heç nə edə bilmərsiniz. Sizə Azərbaycan qanunları, özbaşınalıq, heç bir şeyə sizə icazə vermir. Biz çəngəlliklər qanunları ilə idarə olunmuruq. Mən çox pis oluram. Mən o şəhidlərdən eyni barıtlı havanı udmuşam, eyni oksigeni udmuşam. Mən onların nələr çəkdiyini görmüşəm. Onlar həqiqətən kişi kimi, bizim uşaqlarımız, igidlərimiz kişi kimi döyüşüblər. Amma yəni bu qəhrəmanlıqların qarşısında burada hər hansı bir təminat, hər hansı bir şey üçün yol verilməz. Düz. Rahit bəy, təşəkkür edirəm mən sizə. Nəysə ola bilər ki, demək istədiniz, amma mən sual formasında sizə vermədim. Ürəyinizdə nəysə qaldısa, onu da eşitməyə hazıram. Əslində Səidə xanım, söhbətimiz o qədər səmimi oldu ki, yəni ürəyimdə mən elə gəlir ki, biz belə deyək, cəmiyyətlə bağlı mövzulara toxunsaq 1-2 saatda davam edə bilərik. Danışa bilərik, bəli. Amma əgər qalsa mən sonra sizə yazacağam ki, bunu demək. Çox təşəkkür edirəm, sağ olun. Çox sağ olun. Dəyərli izləyicilərimiz, bu dəfə Baxda proqramında həm kanalımızın adı Baxda, həm də ki proqramımızın adı bizim yaradıcı Ceyhun bəy dəyişmir. Deyirəm dəyiş, deyir ki, yox Səidə xanım, bu belə olmalıdır. Baxda, Səidə ilə Baxda, Rayət İmaməliyevlə Baxda. Ona görə bugün də belə baxdıq və ümid edirəm ki, siz də baxdınız və razı qaldınız. Hələ Baxdada nələrə baxacağıq, nələrə işıq salacağıq, getdikcə daha çox görəcəksiniz bunu. Təşəkkür edirəm diqqətinizə görə və yeri gəlmişkən xoş sözlərinizə görə minnətdarıq.